Yani Kəndimə sizin sinə. Mən bizi də ana doğub. Biz də Allah. bu vətənin oğluyuq. Bizim haqqımızı itirən yuxarıda oturanlar. Cənab Prezident, sizə səslənirik. Prezident köməkçisi Hikmət Əziyev, sizə səslənirik. Bizim haqqımıza girənləri xahiş edirəm, aradan qaldırın. Əgər aradan qaldıra bilmirsinizsə, bizi tutmayın. Qoy biz həmin adamı tutaq, başını əkək biz aradan qaldıraq da, xahiş edirəm. Onu da eləyə bilmirsiniz. Onu da heç olmasa siz köməkliyində. Cənab Prezident, xahiş edirəm sizdən. Biz döyüşə gələndə könüllü gəldik, ehtiyatdan hərbi işimizi, canımızı qoyduq. Bədənimdə məsəl üçün bu qədər udar almışam. Travma, beldə yırtıq, ora yırtıq, bura yırtıq, da aşırıcan olmuşuq. Başqa nə deyim? Cavan uşağım, 25 yaşım var. Bugünkü gündə mən yeriyəndə elə bismas, elə bir kənə taxtadan düzəldi bilən mən. Əsməcə verirəm. Mən də ana evladıyam. Bu da ana evladıdır. Bu da ana evladıdır. Bu da ana evladıdır. Bu da ana evladıdır. Bunun iki evladı var. Bunlar çoxsular. Aman lazım deyil. Onları yoxlayacaqlar. Yanvan onlaşım bax.